Allah rahmet eylesin. Allah rahmet eylesin. Rəsul, bu məsələyə aydınlıq gətirib axırına çıxmalıyıq. Elə deyəcək. Qalqanı cəzasını aldı. Mənim fikrimcə bu məsələni belə qoymaq olmaz. Geç tez, yenə nəsə ortaya çıxa bilər. Biz əsas Fuadı vuranları tapmalıyıq. Və necə lazımdır onları cəzalandırmalıyıq. Rəsul, bizim bilmədiyimiz söhbətlər var. Əgər sən bizi özü və qardaş bilirsənsə, bizə də danış, biz də bilək. Əlbəttə, siz mənim qardaşlarımsınız. 20 ildir bu yaramaz məni alladırmış. Ailəmi Xaqanı öldürüb, amma atıb Əhədin üstünə. Sən bunları hardan bilirsən? Nüsrət Xaqanı ilə Azərin davasını video çəkib mənə göndərmişdi. Nüsrət? Nüsrətin burada nə maraq var? 20 ilin qısası. Alçaq. Sənə ölüm də azdır. Sonra mən Xaqaniyə bu videonu göndərdim. O da əvəzində mənim öz həkimimdən məni zəhərləmək istədi. Amma alınmadı. Ay alçaq, şərəfsiz. Üçüncü dəfə plan qurmaq istədi. Bu dəfə mən imkan verdim. Necə? Xaqanı planı qurana kimi Fuad onu vurdu. Şükür ki, sən qisasını aldın. Amma heyif ki, biz Fuad itirdik. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.